izleyicilerim, kanalıma hoş geldiniz. Bugün sizinle lobya çıxırtmasının pişirmesi qaydasını bölüşmek istəyirəm. Bunun için lobya götürürük, yaxşıca yuyuruq ve tahtanın üzerinde, bakın böyle rom şeklinde doğruyuruq. Qazana yığdıqdan sonra üzerine çıxana kimi su əlavə edib qaynamağa qoyuruq. Qaynara düşdükdən 1-2 dəqiqə sonra süzəcəyik. Çox qaynatmaq lazım deyil, çünki qovulduqda lobya pişməlidir. Tavaya soğanları əlavə edirik. Üzərinə kərəyağı, əlavə edib soğanları qızardırıq. Soğanlar bir qədər qovrulduqdan sonra lobyalarımızı əlavə edirik. Lobyanı süzdükdən sonra əlavə edirik. Zövqə görə duz, qırmızı pul biber əlavə edib bir qədər qovururuq. Soğanla birlikdə bir qədər qovrulduqdan sonra 2-3 orta böyüklükdə pomidoru, baxın, yekə plan şəklində doğrayıb əlavə edirik. Əvvəlcə pomidorların suyu çıxacaq. Sonra isə lobya yağa düşəndən sonra 2-3 yumurta çırpıb üzərinə əlavə edəcəyik. İndi isə qapağını qoyuruq ki, pişsin. Pomidorun suyu çəkildikdən sonra artıq lobyalarımız görürsün yağa düşdü. İndi isə biz göyərtini əlavə edirik. Göyərtlərimiz keşniş və şüyüd qarışığından ibarətdir. Siz də həm qarışıq şəklində, həm də tək şəkildə istifadə edə bilərsiniz. Ən sonda isə 3 yumurtanı çırpıb üzərinə əlavə edirik. Artıq yeməyimiz hazırdır. Siz də pişirib yiyə bilərsiniz. Afiyetlə yiyin, nuş olsun. Kanalıma abunə olmağı unutmayın.